Salam əziz uşaqlar. Bugün biz sizinlə canlı orqanizmlərin əsas xüsusiyyətləri və onların quruluşu haqqında danışacağıq. Biz artıq aşağı siniflərdən bilirik ki, yer planetində yaşayan canlıların 4 əsas aləmi var. Bakteriyalar, göbələklər, bitkilər və heyvanlar. Bu canlıların hamısı hüceyrələrdən təşkil olunubdur. Və hüceyrə canlının ən kiçik quruluş və inkişaf vahididir. Hüceyrənin quruluşu haqqında biz sonraki dərslərimizdə danışacağıq. Hüceyrələr birləşib toxumanı əmələ gətirir. Eyni funksiyaya və quruluşa malik olan hüceyrələr və hüceyrələr arası maddələr qrupu toxumanı əmələ gətirir. Toxumalar birləşib orqanları verir. Baxın, bu şəkildə görürsünüz. Hüceyrə, toxuma və orqan. Orqan. Orqanizmin müəyyən bir hissəsi olub, hər hansı funksiyanı yerinə yetirir. Orqanlar birləşib, orqanlar sistemini əmələ gətirir. Hər hansı bir işi yerinə yetirmək üçün bir neçə orqan birlikdə fəaliyyət göstərirsə, buna orqanlar sistemi deyilir. Müxtəlif orqanlar sistemi birləşərək tam orqanizmi verir. Beləliklə, biz canlıların əsas quruluş səviyyələri ilə tanış olduq. Yəni, hüceyrə, toxuma, orqan, orqanlar sistemi və tam orqanizm. Yaxşı, bəs canlının əsas həyat xassələri hansıdır? Biz hansı xüsusiyyətlərinə görə onların canlı olduğunu deyə bilirik? Canlıların bir sıra mühüm xassələri var. Bunlardan biri çoxalmadır. Hər bir canlı özünə oxşar nəsil əmələ gətirir. Əvvəl bu nəsillər əmələ gələrkən kiçik olur, lakin onlar getdikcə böyüyürlər və hər bir canlının nəsli tam şəkildə özünə çox oxşuyur. Böyümə zamanı isə həmin orqanizmin ölçüləri, kütləsi artmağa başlayır. Nəinki təkcə ölçü və kütlə, həm də onların inkişafı getdikcə daha da təkmilləşir. Bütün bu proseslərin yerinə yetirilməsində maddələr mübadiləsi iştirak edir. Maddələr mübadiləsi dedikdə biz qidalanma, tənəffüs, ifrazat kimi prosesləri göstərə bilərik. Hər bir canlı yaşamaq üçün hökmən qidalanmalıdır. Aldığı bu qida maddələri orqanizmin bədənində müxtəlif məhsullara parçalanır, alınan enerjinin bir hissəsindən orqanizm özünü qurur, əmələ gələn lazımsız məhsullar isə ifrazat şəklində bədəndən xaric olunur. Bu prosesdə həm də tənəffüsün mühüm rolu var, yəni oksigen qazının köməyi ilə maddələr həm də parçalanır. Bax, bunlar bütövlükdə maddələr mübadiləsi adlandırılır. Bundan başqa canlı orqanizmlərin ən mühüm həyat xüsusiyyətlərindən biri hərəkətdir. Hərəkət müxtəlif orqanizmlərdə müxtəlif cür yerinə yetirilir. Məsələn, heyvanlar daha aktiv hərəkətdən istifadə edirlər. Məsələn, canavar öz ovunu tapmaq üçün o daha çox ərazi gəzməlidir. Həmçinin canlılar özlərini qorumaq üçün də, yəni heyvanlar, daha çox ərazidə istifadə edirlər. Lakin bitkilər üçün bunu demək olmaz. Məsələn, ağac bitdiyi bir yerdə durur. Lakin onun hərəkətini biz yarpaqların işığa doğru hərəkətində, zoğların işığa doğru hərəkətində, o cümlədən köklərin yerin mərkəzinə doğru olan hərəkətində görə bilirik. Canlı orqanizmlər içərisində bitkilər demək olar ki, bütün ömrü boyu böyüyür. Lakin heyvanlar isə müəyyən yaş həddinə kimi böyüyürlər. Ondan sonra isə adətən böyümə dayanır. Canlıların əsas həyat xüsusiyyətlərindən biri də qıcıqlanmadır. Ətraf mühitdə baş verən dəyişikliklərə orqanizm cavab verir. Bunu qıcıqlanma adlandırırlar və həmin dəyişikliklərə qarşı canlı orqanizmlər müəyyən funksiya göstərirlər və beləliklə də ətraf mühitin dəyişikliklərinə uyğunlaşırlar. Məsələn, əgər biz pəncərənin qabağına bir dipçək qoymuşuqsa və pəncərənin yarısını qalın örtüklə örtmüşüksə və nisbətən dipçək də bu örtük olan hissədədirsə, bir neçə gündən sonra orada olan həmin o yarpaqların, zoğların işığa doğru istiqamətləndiyini görəcəyik. Bu o deməkdir ki, bitki burada işığa qarşı qıcığı qəbul etdi və ona doğru hərəkət etdi. Bax, beləliklə də bugün biz sizinlə canlıların əsas həyat xüsusiyyətlərini öyrəndik. Çoxalma, böyümə, inkişaf, maddələr mübadiləsi, hansı ki, bura aid oldu,
qidalanma, tənəffüs, ifrazat, o cümlədən hərəkət və qıcıqlanma canlıların əsas xüsusiyyətləridir. Əziz uşaqlar, siz mövzunun axırındakı tapşırıqları yerinə yetirməklə biliklərinizi möhkəmləndirə bilərsiniz. Sağ olun, gələn görüşlərə dək. Hello everyone, welcome to English lesson for grade 6. Lesson 3, last summer. We are going to learn how to speak about summer impressions, it means summer memories, and use past simple tense. We will practice to speak in the past. What did you do last summer? This is the question in the past. We use did. So this is past simple. What did you do in summer? People do a lot of activities in summer. Some people like spending summer in their countries. And some people like traveling abroad. There are so many activities that you can do in summer. I will show you some examples. For example, you can say that I visited a museum. What do we see in the museum? Why do we go there? Museums are the places where we can see some art exhibitions, we can watch some work of famous people, etc. Another activity that you can do in summer is to make lots of friends. Some people go to new places and make new friends. Another example, I watched cartoons. Some children, especially children, also some adults, like watching cartoons because they are really fun and they make us enjoy ourselves. So it's good to stay at home and watch cartoons sometimes. I went to the cinema. You can go to the cinema on your own, with a friend or with your family. In general, it's a very interesting activity to do. I swam in the sea. If you like swimming, you can go to beach in summer and you can swim in the sea. And then when you come back, when you talk to your friends about your summer, you can say, I swam in the sea. Let's identify the verbs in these sentences. If you see, I put them in red. So visited, made, watched, went, swam. These are the verbs. And can you tell me, dear students, when do these activities happen? Now or in the past? The verbs are in past simple and it shows that these all happened in the past. Now we will learn more about past simple. We use past simple when we talk about yesterday, when we talk about last week, last month, last year, 2 years ago. These are the time expressions for past simple. If you see these words in the sentences, your verb must be in past simple, like this. These words are in past. Let's see how. How are these two words different? Why did I highlight them? If you pay attention, these words are made with ed in the end. Visited, watched. And the other verbs are different. What makes them different? They are also in the past, but they are different. It's because they changed from the root. We did not add ed to the end of them. Because these are regular verbs and these are irregular verbs. They are made differently. When we add ed to the end of the verbs to make past simple, we have to obey some rules. What are the rules? Let's look here. First, most of the words accept ed ending, okay? For example, walk plus ed, walked. Walk, present simple, walked, past simple. Play, ed, played. Play in present simple, played in past simple. Stay, stayed. Present simple, past simple. But some words do not take ed. They just take d. Do you know why? Let's pay attention at these words. Can you see that each of these words have e in the end? E, e, e. You see? When we have e, we simply add d to the end of the verbs to make past simple. So, for example, move plus d, moved. Dance plus d, danced. Bake
baked. So present simple, past simple. Don't forget this rule. If you see E in the end of the verbs, just add D to make past. And let's look at the other verbs. Irregular verbs, they change from the root. They don't obey any rule. They don't take any ED ending. They just change completely. So can in present, could in the past, by in present, bought in the past, take in present, took in the past. And now let's see some examples. For example, I played football last week. Do you see, dear students, last week, it's a past expression. If you see last week in your sentence, your verb must be in the past. You can't say, I played football last week. No, you should say, I played football last week, because we are talking about the past. I danced at school 2 years ago. 2 years ago is a past expression. So our verb dance must be danced because of 2 years ago. Let's see some more examples. I bought a new bike yesterday. Again, yesterday is a time expression for past, and our verb buy in the present will be bought. I bought a new bike yesterday. I could swim last year. Can in present, could in the past. In the end, I want to give you your assignment. Open your books, go to page 12, and do exercise 1. So today we learned about talking our summer holiday and using past simple in our sentences. This is all for today. I will see you next time. Bye-bye. Salam əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu coğrafi ünvanlardır. Bugünkü dərsimizin sonunda şagirdlər hansı bilik və bacarıqları əldə edəcəklər? Bunlar: 1-ci, paralel və meridianların xəritədə təyinatını bilmək. 2-ci, xəritədə ölkələrin yerləşdiyi yarımkürələri müəyyən etmək. Ünvan deyəndə nə başa düşürsünüz? Yəqin ki, siz bilirsiniz ki, hər bir evin ünvanı vardır. Və bu ünvan ilə yazılanda göndərdiyiniz məktub və yaxud bağlama həmin ünvana gelib çatır. Bu məlumatların səhv olması sizcə nə ilə nəticələnər? Əlbəttə ki, göndərdiyiniz zərfin və yaxud da ki, bağlamanın düzgün ünvana çatmaması ilə. İndi isə gəlin bərabər məktəbin ünvanını müəyyən edək. Təqdim olunmuş şəkildə mərkəzdə iki küçənin kəsişməsində məktəb yerləşir. Məktəbin ünvanı sizcə necə olacaq? Cavabımız: İstiqlaliyyət və Sərdarov küçələrinin kəsişməsində. Növbəti şəkildə isə Bakının ünvanının təyin olunması tələb olunur. Sizcə Bakının ünvanı nə olacaqdır? Cavabımız 40-cı və 50-ci xətlərin kəsişməsində. İndi diqqət yetirin, əziz şagirdlər. Hər iki şəkildə İstəyir məktəbin ünvanı, istəyirsə Bakı şəhərinin ünvanının təyin olunmasında oxşar xüsusiyyətlər vardırmı? Əlbəttə ki, vardır. Biz istifadə etdik Bakı şəhəri üçün xətləri, məktəb üçün küçələrin kəsişməsini. Yer kürəsində hər hansı bir coğrafi obyektin harada yerləşməsi qlobus və xəritəyə əsasən təyin etmək mümkündür. Çünki hər hansı bir coğrafi obyektin ünvanı onun yerləşdiyi coğrafi koordinatdan asılıdır. Koordinat isə paralel və meridian xətlərinin
kesişmesi ile müəyyən olunur. Doğrudur, siz hələ paralel ve meridianı keçməmsiniz. Ona göre de biz bugün sizinle paralel ve meridianları öğreneceğiz. Her hansı bir məntəqənin harada yerleştiğini müəyyən etmək için biz ərazidə səmtlərdən istifadə edirik. Cəhətləri müəyyən etməliyik. Cəhətlərin müəyyən olunması üçün kompas adlanan alətdən istifadə olunur. Kompasda qırmızı ilə verilən əsas cəhətlərdir. Şimal yuxarıdadır, qarşısında aşağı isə cənubdur, sağ tərəf şərqdir, sol tərəf qərb. Sizlər əlinizi qaldırsanız, sizin qarşınız şimal, arxa tərəfiniz cənub, sağ tərəfiniz şərq, sol tərəfiniz isə qərbdə yerləşəcək. Əgər siz bu şəkildə əllərinizi qaldırıb cəhətləri müəyyən etsəniz, rahatlıqla digər obyektlərin sizin hansı tərəfinizdə yerləşdiyini özünüz müəyyən edə bilərsiniz. Gəlin hələ bu dərsdən sonra özünüz üçün ayrı-ayrı obyektlərin hansı cəhətdə olduğunu buna əsasən müəyyən edək. Burada gördüyünüz kimi mərkəzdə durmuş şagird üzünü şimala tutub, arxa tərəfi cənub, sağ tərəf şərq, sol tərəfi qərbdir. Dikkat yetirsəz, burada Afrika materiki, Avrasiya materiki, Avstraliya materiki və Antarktida və ətrafında olan okeanlar təqdim olunmuşdur. Sizin üçün bir başqa tapşırıq, Atlas 19-20-ci səhifəmizdə dünyanın fiziki xəritəsində ayrı-ayrı cəhətləri müəyyən edin, şimal, cənub, şərq, qərbin harada yerləşdiyini müəyyən edin. Biz paralel sözünü işlətdik sizinlə. Paralellər nədir? Təqdim olunmuş bu şəkildə paralellər verilmişdir. Paralel sözü qoşa addımlayan deməkdir. Yer kürəsi xəyali oxu ətrafında fırlanır. Onun xəyali ox ilə yer səthinin kəsişdiyi nöqtələr coğrafi qütblərdir. Cənub və şimal qütbü. Coğrafi qütblərdən eyni məsafədə yerləşən xətt ekvator xəttidir. Ekvator sözünün mənası tən bölən deməkdir. Ekvator ən böyük paraleldir. Onun uzunluğu 40.076 kilometrdir. O, şimal və cənub qütbündən eyni məsafədə yerləşir. Ekvatora paralel çəkilmiş çevrələrə paralellər deyilir. Və gördüyünüz kimi, ekvator 0-cı paraleldir, qütblər isə 90-cı paraleldir. Və gördüyünüz hər bir paralel çevrəsinin özünün ayrıca qiyməti var. Burada isə paralellər 10 dərəcədən bir çəkilmişdir. Və ekvatorun əhəmiyyəti ondan ibarətdir ki, ekvator xətti yer kürəsini 2 yarım kürəyə bölür. Ekvatordan yuxarıda qalan hissəsi şimal yarım kürəsi, ekvatordan aşağıda qalan yarım kürəmiz cənub yarım kürəsidir. Növbəti öyrənəcəyimiz anlayış meridian anlayışıdır. Meridian nədir? Meridian sözünü ilk dəfə qədim yunanlar istifadə etmişdir. Kölgə deməkdir. Qədim yunanlar müşahidə etmişdirlər ki, günorta vaxtı kölgə həmişə eyni istiqaməti göstərir, şimalı. Həqiqətən də bu xəritə sxemdə gördüyümüz kimi meridianlar coğrafi qütbləri birləşdirən yarım çevrələrdir. Və gördüyünüz kimi bu yarım çevrələr yer kürəsini əhatə edir. Başlanğıc meridianı, 0-cı meridian Greenwich meridianıdır. Greenwich meridianı London şəhəri yaxınlığında Greenwich rəsadxanasından keçən meridiandır və şərti olaraq başlanğıc meridianı kimi qəbul olunmuşdur. Greenwich meridianından sağa şərq yarım kürəsi, sola isə qərb yarım kürəsi hesab olunur. Və gördüyünüz kimi Greenwich yer kürəsini
iki yarımkürəyə ayırır. Qərbi yarımkürəsinə və şərq yarımkürəsinə. Meridianların da hər birinin öz dərəcəsi vardır. Qütbləri birləşdirən yarım çevrələrə nə deyilir? Cavab, meridianlar. Tamamilə doğrudur. İndi isə, əziz şagirdlər, əldə etdiyimiz bu bilik və bacarıqlara əsaslanaraq, təqdim olunmuş dünyanın siyasi xəritəsində bəzi ölkələrin yerlərini müəyyən etmək tələb olunur. Siyasi xəritədə bizim diqqətimizi çəkən əsas məqam ekvator xətti və Greenwich xəttidir. Ekvator xətti yer kürəsini şimal və cənub yarımkürələrinə, Greenwich isə şərq və qərb yarımkürələrinə ayırır. Bizdən tələb olunur. Aşağıdakı ölkələrin yerini müəyyən edin. ABŞ. ABŞ Amerika Birləşmiş Ştatlarının abbreviaturasıdır. Baş hərflərinin qısa yazılışıdır. Hansı yarımkürələrdə yerləşir? Sualının cavabı əvvəlcə ekvator xəttinə baxırıq. Ekvatordan yuxarıdadırsa şimal yarımkürəsi. Greenwich-ə baxırıq. Greenwich-dən soldadırsa qərb yarımkürəsi. Beləliklə ABŞ şimal və qərb yarımkürəsində yerləşir. Əziz şagirdlər, burada bir məsələyə diqqətinizi çəkmək istəyirəm. Hər hansı bir coğrafi obyekt ən azı 2 yarımkürədə yerləşməlidir. Ekvatora nəzərən ya şimal ya da cənub yarımkürəsində, Greenwich-ə nəzərən ya şərq ya da qərb yarımkürəsində yerləşə bilər. Demək, hər hansı bir coğrafi obyekt ən azı neçə yarımkürədə yerləşir? 2 yarımkürə. Ən çox isə 4 yarımkürədə yerləşə bilər. Misal, Qvineya körfəzi. Qvineya körfəzi 4 yarımkürədə yerləşir. Çünki onu həm ekvator xətti, həm Greenwich xətti kəsir. 2 yarımkürədə yerləşməsi üçün onu nə ekvator, nə də Greenwich xətti kəsmir. Eyni zamanda 180 dərəcəlik meridian da kəsmir. Əgər heç biri kəsmirsə, 2 yarımkürədir. Hər ikisi kəsirsə, 4 yarımkürə. Əgər sadəcə biri kəsirsə, 3 yarımkürədə yerləşir. Növbəti ölkə Rusiya. Bunu isə mənim köməyim olmadan özünüz təyin edəcəksiniz. Rusiya Federasiyası hansı yarımkürələrdə yerləşir? Cavabınızı siz deyəcəksiniz. Yoxlayırıq. Şimal və şərq yarımkürəsi. Afərin. Növbəti ölkəmiz Argentina. Bunu da siz deyəcəksiniz. Doğrudur. Cənub və qərb yarımkürəsi. Afərin. Və nəhayət Avstraliya. Bunu da düşünürəm, hər kəs bir nəfəsə düzgün dedi. Ekvatordan aşağı cənub, Greenwich-dən sağda şərq. Cənub və şərq yarımkürəsi. Afərin sizə. İndi isə, əziz şagirdlər, bu dərsdə öyrəndiklərimizi bərabər yoxlayaq. Yer kürəsində hər hansı bir obyektin ünvanı nəyə əsasən təyin olunur? Cavabımız paralel və meridianlara əsasən. Afərin. Növbəti sual, yer kürəsinin tən böləni hansı xəttdir? Cavab, bəli, ekvator xətti. Növbəti sualımız, yer kürəsinin şimal və cənubda ən ucqar nöqtələri, istər şimal, istərsə cənubun ən ucqar nöqtələri necə adlanır? Tamamilə doğrudur. Coğrafi qütblər.
Ve sonuncu sualımız, yer kürəsi şimal, cənub, şərq, qərb neylərinə bölünür? Yarım kürələrinə. Afərin sizə. Bununla da dərsimiz sona yetdi. Uğurlar sizə. Növbəti dərslərdə görüşənə dək. Salam əziz şagirdlər, bugünkü mövzumuz fayllar və qovluqlar, mətin redaktorunda iş, qrafik redaktorda iş. Gəlin yada salaq, informasiya nədir? İnformasiyanın hansı növləri mövcuddur? İnformasiya üzərində hansı əməllər yerinə yetirmək olar? İnformasiya ətraf mühitdən aldığımız məlumatlardır. Aşağıda informasiyanın hansı növləri təqdim edilib? Musiqi diski səs informasiyasını saxlayır. Müzeydəki şəkil qrafik informasiyaya nümunədir. Qəzetdəki məqalə mətin informasiyasıdır. İnformasiya üzərində hansı əməllər yerinə yetirmək olar? Biz sizinlə informasiyanın ötürülməsi, saxlanılması, emal olunması haqqında məlumatlar əldə etmişdik. Fayllar və qovluqlar. Fayllar. Kompüterdə informasiya fayllarda saxlanılır. Fayl bir növ informasiyadan ibarətdir. Məsələn, səs, şəkil və ya mətin. Fayl ada və kompüterdə saxlanılma yerinə malikdir. Bütün fayllar qovluqlarda yerləşir. Qovluq fayllar üçün qutudur. Qovluq çoxlu sayda fayllardan və digər qovluqlardan ibarət ola bilər və ya boş ola bilər. İş masası qovluğu. Kompüteri işə salanda müxtəlif simgələrdən ibarət şəkil görürük. Bu, iş masası qovluğunun tərkibidir. O, aşağıdakılardan ibarətdir. Fayllar, digər qovluqlar, müxtəlif simgələr. Fayllar və qovluqlar üzərində iş. Qovluqlar üzərində hansı əməlləri icra etmək olar? Gəlin, siyahımızı tərtib edək. Yaratmaq, adını dəyişmək, açmaq, yerini dəyişmək. Qovluq necə yaradılır? 1. İş masasında boş yeri sıçanın sağ düyməsi ilə klikləyirik. 2. Açılan menyuda yeni bəndini seçirik. 3. Daha sonra qovluq bəndini seçirik. Qovluğun adını necə dəyişmək olar? 1. Qovluğun adına klikləyirik. 2. Yeni adı daxil edirik. 3. Klaviaturada Enter düyməsini basırıq. Faylı qovluğa necə yerləşdirmək olar? 1. Faylı sıçanın sol düyməsi ilə basıb saxlayırıq. 2. Onu qovluğa tərəf çəkib yerləşdiririk. Qovluğu necə açmaq olar? Sadəcə olaraq, qovluğu sıçanın sol düyməsi ilə 2 dəfə klikləyirik. Faylların redaktə edilməsi. Faylar nəyin kömək ilə redaktə etmək olar? Əlbəttə ki, kompüter proqramları ilə. Dərslərimizdə hansı proqramlardan istifadə edirik? Gəlin yada salaq. Blacknot, Google Chrome, PowerPoint. Blacknotda biz qeydlərimizi aparırıq. Google Chrome brauzeri vasitəsilə mars.algoritmika.az saytına daxil olub platforma tapşırıqlarımızı yerinə yetiririk. PowerPoint isə təqdimat hazırlayırıq. Mətin faylları. Mətin fayllarının yaradılması prosesi qovluğun yaradılması prosesi ilə eynidir. Sadəcə, menyudan mətin sənəti bəndini seçmək lazımdır. Yada salın. Baş hərfləri necə yazmaq olar? Boşluq düyməsi necə görünür? Yeni abzasa necə başlamaq olar? Simvolu necə silmək olar? Baş hərflər. Baş hərfi daxil etmək üçün ilk olaraq shift düyməsini basıb saxlayırıq, sonra isə lazımı hərf olan düyməni basırıq. Boşluq. Klaviaturanın ən uzun düyməsidir. Klaviaturanın aşağı hissəsində yerləşir. Yeni abzas. Yeni abzasa başlamaq üçün Enter düyməsini basın. Onu tapmaq çox asandır. Enter düyməsinin forması klaviaturaların çoxunda yuxarıda göstərildiyi kimidir. Simvolların silinməsi. Backspace düyməsi sıçanın göstəricisinin solundakı hərfi silir. Backspace sol tərəfdə göstərən ox işarəsi ilə olan düymədir.
faylları yadda saxlamaq qaydası. Faylı yaratdıqdan, redaktor edildikdən sonra saxlamaq lazımdır. Əks halda onun daxilindəki bütün məlumatlar itəcək. Bunun üçün fayl bəndini klikləyirik. Menyu, yeni əmr siyahısı açılır. Şəkildə göstərildiyi kimi menyudan saxla əmrini seçmək lazımdır. Faylı platformaya necə yükləyirik? Müsbət düyməsini klikləyirik və lazım olan faylı seçirik. Diqqət edin, açılan pəncərədən iş masası və daxilində mətn faylı olan qovluğu seçmək lazımdır. Platformada iş. Biz platforma tapşırıqlarımızı mars.algoritmika.az saytında yerinə yetiririk. Elektron dəstəklərdən istifadə qaydası. Elektron dəstəkləri açmaq üçün sıçanın sol düyməsi ilə klikləyin. Orada dərsə aid ən mühüm məlumatları əldə edəcəksiniz. Əgər hər hansı tapşırıq sizə çətin gələrsə, dəstək bölməsini açın. Çox güman ki, faydalı məlumatlar əldə edəcəksiniz. Nümunələri informasiyanın növləri ilə uyğunlaşdırın. Biz sizinlə informasiyanın mətn, səs, qrafik növləri olduğunu bilirik. Mətn faylı mətn informasiya növüdür. Musiqi diski səs informasiya növüdür. Çertyoj isə qrafik informasiya növüdür. Nümunələri informasiya prosesləri ilə uyğunlaşdırın. Dostlar telefonla danışırlar, ötürülmə, yazıcı tarixi roman yazır, e-mail, playerdə bir neçə musiqi albumu var, bu isə saxlanılma. Fayllar və qovluqlara aid doğru və yanlış fikirləri ayırın. Kompüter informasiyanı fayllarda saxlayır, qovluqlar fayllarda saxlanılır, fayllar qovluqlarda saxlanılır, bütün qovluqlar eyni adlara malikdir. Doğru cavablarımıza baxaq. Fayllar qovluqlarda saxlanılır, kompüter informasiyanı fayllarda saxlayır, yanlış cavablar, bütün qovluqlar eyni adlara malikdir, qovluqlar fayllarda saxlanılır, yanlış məlumatdır. Hansı fayllarda mətn informasiyası, hansılarında isə informasiyanın digər növləri saxlanılır? Fayılları iki sütun üzrə ayırın, mətn və ya digər. Mətn, tarix hesabatı, düşərgə gəzintisindəki əşyaların sayı, digər, sıçan şəkli, dostluq haqqında mahnı. Qrafik fayllar necə redaktə edilir? Bu nə faylıdır? Bu faylda hansı növ informasiya saxlanılır? Belə faylları redaktə etməyə kömək edən proqramlar necə adlanır? Keçən tədris ilində bu tip hansı proqramla tanış olmuşuq? Bu nə faylıdır? Bu şəkil faylıdır. Burada qrafik informasiya saxlanılır. Belə fayl qrafik redaktorun, məsələn, Paint proqramının kömək ilə yaratmaq olar. Paint proqramı. Bugün aşağıdakılarını yada salacağıq. Nöqtəli şəkil faylı necə yaradılır? Əsas menyudan Paint proqramını necə açmaq olar? Paint proqramında necə şəkil çəkmək olar? Şəklin yaradılması və proqramın işə salınması. Nöqtəli şəklin yaradılması qaydası. 1. Sıçanın sağ düyməsini klikləyirik. 2. Yeni bəndini seçmək. 3. Nöqtəli şəkil seçmək. 4. Yeni faylın adını daxil etmək. Başqa sözlə, şəkil faylı qovluq və ya mətn faylı ilə olduğu kimi eyni qaydada yaradılır. Faylı necə açmaq olar? Mətn şəklinin simgəsinin sıçanın sol düyməsi ilə sadəcə 2 dəfə klikləsək, fayl baxış proqramında açılacaq. Nə edək? Faylı necə açmaq olar? 1. Vasitəsilə aç əmrindən istifadə etmək olar. 2. Əsas menyudan Paint proqramını açmaq olar. Bunun üçün Start düyməsinə klikləyirik, Standart Paint seçirik. Paint də iş. Bu elementlərin hər birinin nə üçün lazım olduğunu yada salın. Doldurulma, mətn, fiqurlar, pozan, fırçalar, rəng. Fırçalar, sıçanın göstəricisinin arxası ilə müxtəlif formada iz qoyaraq şəkil çəkirik. Mətn, şəklin lazım olan hissəsinə mətn əlavə edirik. Fiqurlar, şəklə lazımi formada elementlər əlavə edirik. Doldurma,
elementi bizə lazım olan rəngə çeviririk. Rəng elementin, xəttin, fırça ilə çəkilən şəklin və ya mətnin rəngini seçirik. Pozan lazım olmayan hissələri silirik. Beləliklə, fırçalar sıçanın göstəricisinin arxası ilə müxtəlif formada iz qoyaraq şəkil çəkirik. Mətin, şəklin lazım olan hissəsinə mətin əlavə edirik. Doldurma elementi bizə lazım olan rəng edirik. Fiqurlar, şəklə lazımı formada element əlavə edirik. Pozan lazım olmayan hissələri silirik. Rəng elementin, xəttin, fırça ilə çəkilən şəklin və ya mətnin rəngini seçirik. Platformada iş. Platforma tapşırıqlarımız mars.algoritm.az saytında yerinə yetiririk. İnformasiyanın proseslərini yada salın. İnformasiya ilə işə aid nümunələri informasiya prosesləri ilə uyğunlaşdırın. Bəstəkar yeni piyes yaradır, emal, mahnı qramofon plastinkasına yazılıb saxlanılma, musiqi səs ucaldanlardan dinləyicilərin qulaqlarına düşür, ötürülmə. Hansı fikirlər qovluqlara, hansıları isə proqramlara aid olduğunu müəyyən edin. Bu, informasiyanı emal etmək üçün kompüter alətidir. Onun vasitəsilə faylları saxlamaq olar. Onun daxilində fayl, proqram və ya qovluq yerləşə bilər. Onun vasitəsilə faylları redaktə etmək olar. Qovluqlar. Onun vasitəsilə faylları saxlanmaq olar. Onun daxilində fayl, proqram və ya qovluq yerləşdirilə bilər. Proqramlar bu, informasiyanı emal etmək üçün kompüter alətidir. Onun vasitəsilə faylları redaktə etmək olar. Dərsin yekunlaşdırılması. Əziz şagirdlər, biz bugün sizinlə fayllar və qovluqlar, mətn redaktorunda iş, qrafik redaktorda iş mövzuları ilə tanış olduq. Diqqətiniz üçün minnətdaram.